taraf krizi. Mən bundan neçən dəfədə sizə məktub yazıram. Heç birinə cavab gəlmir. Mənim səsimə cavab vermirsiniz. Xahiş edirəm mənə köməkləyiniz. Kanalımıza müraciət edən Tovuz rayon sakini Rəşad Mənsimov deyir ki, onun pay torpaq sahəsinə bitişik olan torpaq sahəsini bələdiyyə hərraz keçirmədən başqa şəxsə satıb. O iddia edir ki, torpağı alan şəxs isə məmurdur. Vətəndaş bununla bağlı ölkə rəhbərliyinə məktublar və teleqramlar ünvanlasa da, onun məktublarına cavab verilməyib. Şikayəti kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işdir. Toğuz rayon sakini bundan bağlı şikayət edirəm cənab prezidentə, hörmətli Mehriban xanım. Cənab prezident, mən bundan neçən dəfədə sizə məktub yazıram. Teleqrama vurmuşam. Heç birinə cavab gəlməyib. Mənim şikayətim ondan bağlıdır ki, mənim pay torpağım məyər sahəmdən və ya da torpağı olan sahəmdən hərraza çıxartmadan mənə xəbər eləməmiş satıblar. Siz hər bir Azərbaycanlı vətəndaşın prezidenti olmağınıza söz verirsiniz. Və mənim səsimə cavab vermirsiniz. Xahiş edirəm mənə köməkli edirsiniz. Bu vətən bu məmurlara mı qalır? Bu vətən biz dinci vətəndaşlara, sakit vətəndaşlara aid deyil. Mənim ailə tərkibim, üç uşağım, yoldaşım, nəm, pensiyonu yanam. Biz bu üzüm bağını yaparız. Eğer sizin dolar belə torpağı satış var, hər hərəcə çıxartmadan. Bunu alan da məmurdur. Xahiş edirəm mənə köməkliyiniz, cənab prezident. Ümidim sizsiniz. Bununla 4-cü, 5-ci çəkiliş qoymuşam. Heç birinə cavab gəlmir. Ona yaxın telegram alırmışam. 3 görüş məktubu yollamışım. Heç birinə cavab gəlmir. Bu vətən kimə aiddir? Məmurlara mı aiddir, yoxsa dinc əhaliyə, sadə vətəndaşa mı aiddir? Xahiş edirəm mənə köməkliyəsiniz, cənab prezident.